Allahuekber. Ramazan bayramı müsəlmanların ən əziz günüdür. Bu il həmin bayram 29 ildən sonra işğaldan azad edilən Şuşada start götürməklə təsir edilməz qürur və sevinç hissi ilə yaddaşlara yazıldı. İllərdir yad əllərdə qalan Yuxarı Cəfərağa məscidinin divarları dualar eşitdi. Qafqaz müsəlmanları idarəsinin sədrinin səlahiyyətli nümayəndəsi, din xadimi Hacı Şahın Həsənlinin imamətliyi ilə bayram namazı qılındı. Xutbələr oxundu. Daha sonra Bakıda yerləşən Təzəpir məscidində də bayram namazı qılındı. Namazın imamlığını Qafqaz müsəlmanları idarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadə icra etdi. Onun sözlərinə görə Azərbaycan xalqı bu il Ramazan bayramını qələbə əhval-ruhiyyəsində qeyd edir. Bu qələbəni belə gətirib çıxardan əlbəttə ki, illərlə əvvəl Ulu öndər Heydər Əliyev janablarının yolu, onun məktəbi, onun siyasətinin bəhrəsidir və bu günləri onun davamçısı İlham Əliyev janablarının vasitəsi ilə bu qələbəni biz qazana bildik. İlham Əliyev janabları öz ə, tarixdə bir fatih kimi qalacaqdır. O tarixə həkk olundu. İl Yü, illərlə, minillərlə inşallah keçəcək. Azərbaycan xalqı bunu inşallah unutmayacaqdır. Bayram namazı karantin qaydalarına uyğun olaraq məhdud sayda insanın iştiraki ilə baş tutdu. Bu günləri bizim qavağımızda böyük bir çətinlik dayanır. Bu da xəstəlik idi. Bu pandemi 19 COVID xəstəliyi idi. Allah təala təlliliklə bu xəstəlikdən bir azad eləsin və bil də bu riayət eləyə. Aperativ qərargahın qərarlarını riayət etməli bu xəstəlikdən təlliliklə qutaraq. Xatırladaq ki, Qafqaz müsəlmanları idarəsi Qazlar şurasının fətvasına əsasən Ramazan ayı bu il Azərbaycanda miladi təqvimlə aprelin 14-də başlayıb.